Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Müğənni Əlikram Bayramov qatıldığı teleproqramlardan birində aparıcı Elgiz Əkbər haqqında maraqlı fikirlər səsləndirib. O, Elgiz Əkbərin onu meyxanaçılarla eyni proqrama çıxarkən əvvəlcədən öyrətdiyini, onlara qarşı kəskin sözlər deməsini tapışırdığını deyib, verilişə çağırıb, proqramdan əvvəl mənə tapışırdı ki, meyxananı kəskin tənqid elə. Dedim, başına dönüm, öz sənətindən de, ondan danışım, mənim meyxanadan başım çıxmaz. Dedi, yox ey, tənqid eləməlisən. Veriliş başladı, başladım danışmağa, dedim meyxanaçılar mahnı oxumamalıdır, filan. Bir də gördüm meyxanaçı Ələkbər gəldi proqrama. Mənə qaydasan ki, sən yaxşı oxumursan deyə meyxanaçılar mahnı oxumağa başladı. Mən Ələkbərə söz çatdıra bilərəm. Elə özümə dedim ki, haqq olur sənə Əlikrəm, sənin meyxana ilə nə işin var ki, söz də eşidirsən, o bildirib, lintaz.